Prezident İlham Əliyevin yeni informasiya strategiyası şəffaflıq, obyektivlik və operativlik kimi prinsiplərə əsaslanır. Milli maraqların müdafiəsi baxımından ölkə həqiqətlərinin müasir üslubda dünyaya çatdırılması, cəmiyyətin məlumatlandırılması kimi mühüm amillər prezidentin siyasətinin bir hissəsini təşkil edir. Millət vəkili Vüqar İskəndərov bildirdi ki, həm müharibə, həm də postmüharibə dövründə baş verən prosesləri xarici ölkələrin nüfuzlu şəxslərinin diqqətinə çatdırması prezidentin uğurlu diplomatiyasından xəbər verir. Regionumuzda və dünyada baş verir. Hadiseleri dəqiqliklə, xüsusi məharətlə analiz etməsi bir daha onu deməyə əsas verdi ki, Cənab Prezident sözün əsl mənasında dünyanın mahir siyasətçilərindən biridir. Həmin görüşdə dünyanın tanınmış alimləri, aparıcı universitetləri, mütəxəssisləri çox diqqətlə Cənab Prezidenti dinləyirdilər. Çünki bu çıxışlarda möhtərəm cənab prezident həm dünyada, həm ölkəmizdə, həm bölgədə baş verən hadisələri çox dəqiqliklə analiz edir və qonaqların diqqətinə çatdırırdı. Dövlət başçısı müzakirə və debatlarda, mətbuat konferanslarında ən mürəkkəb sualları peşəkar formada cavablandırmaq bacarığı ilə hər zaman diqqət çəkib. Yüksək məntiqi, intellekti, diplomatik məharəti, dünyada, regionumuzda və ölkəmizdə baş verən hadisələri, cərəyan edən prosesləri, dünya ictimaiyyətinin nəzərinə çatdırmaqla yanaşı regionda sülhün, əmin-amanlığın təmin olunmasında da mühüm rol oynayır. Bu, bizə imkan verirdi ki, biz həm informasiya cərbəsində, informasiya müharibəsində də qabaqçıl yerləri tutaq və ölkəmiz haqqında daha çox həqiqətləri ölkənin birinci şəxsindən məlumat əldə etmək mümkün olsun. Ümumilikdə hazır geosiyasi reallıqlarda və Azərbaycanın müzəffər ordusunun rəşadətli Ali Başkomandanın yaratdığı yeni geosiyasi formasiyada ölkəmiz haqqında daha dolğun informasiyanı ötürmək üçün öz ölkəsində ictimai rəyə təsir edə bilən siyasi analitiklərin məqalələri də mühüm yer tutur. Müxtəlif ölkələrin nümayəndələrindən olan siyasi analitiklər suallar ünvanlayırdılar. Dövlət başçısı da həm İskəndəriyyə raketləri, həm Zəngəzur dəhlizi, həm yeni siyasi baxış, yeni siyasi vizyon ilə bağlı əməkdaşlıq imkanlarını öz tərəfdaşlarımız olan ölkələrə təqdim etdi. Azərbaycan Prezidenti İlham Əliyevin vətən müharibəsi dövründə 30-a yaxın dünyanın aparıcı mediasına müsahibələri, xarici jurnalistlərlə 4 saatlıq mətbuat konferansı, dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələri ilə görüşü, həmçinin mühüm beynəlxalq platformalarda nitqləri, müzakirələrdə iştirakı aydın göstərir ki, dövlət başçısı daxili və xarici siyasət məsələlərinə deyil, həm də dövlət informasiya siyasətinə də yeni strateji baxış nümayiş etdirir.